Kriminal aləmdə Kürd Amo kimi tanınan Əhməd Ərəbov Azərbaycanda öldürülüb. Əhməd Ərəbov Göranboy rayonunda xüsusi amansızlıqla qətlə yetirilib. Lotu Quli ləqəbli kriminal avtoritet Nadir Səlifovun tərəfdarlarından olduğu deyilən Əhməd Ərəbovun ölümünə torpaq üstə mübahisə səbəb olub. Məlumata görə Kürd Amo ilə Göranboy rayon sakini Tarzan Şamilov rayon ərazisində torpaq sahəsinə görə mübahisə edib. Mübahisədən bir müddət sonra Tarzan Şamilovla Əhməd Ərəbov rayon ərazisində qarşılaşıb. Onlar mübahisəni davam etdirərkən Tarzan Şamilov idarə etdiyi avtomobillə Əhməd Ərəbovu vurub. Bununla ürəyə soyumayan Tarzan Şamilov idarə etdiyi avtomobillə yaralı vəziyyətdə yerdə uzanan Əhməd Ərəbovun üstündən bir neçə dəfə keçərək onu öldürüb. Hadisəni törədən sürücü ərazidən qaçıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru polis mayoru Eşkin Qasımov bildirib ki, Göranboy rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri müvafiq tədbirlər nəticəsində qəza törədərək hadisə yerindən yayılan Tarzan Şamilov saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir.